Bitkilər erkək və dişi olmaqla cüt yaradılmışdır. Əvvəllər insanlar bitkilərin də erkək və dişi cinsi fərqlənmələrinin olduğunu bilmirdilər. Botanika elmi isə bildirir ki, hər bitkinin erkək və dişi cinsi vardır. Hətta eyni cins olan bitkilər belə həm erkək, həm də dişi cinsinin fərqli elementlərinə malikdirlər. Və o, göydən yerə su endirdi. Bununla da biz bir-birindən fərqli bitki cütləri yetişdirdik. Taha surəsi 53-cü ayə. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.